Allah sənə and verirəm izzətivə, cəlalıvə, kərəmivə, rəhmətivə, məhəbbətivə, mərhəmətivə. İlahi sənə and verirəm sınan qəlblərə, axan göz yaşlarına, sənə and verirəm bu gecələrin ehtiramına, hörmətinə. Sənin and verirəm məzlumların ahına, məsumların dualarına. İlahi bu əllər ki, sənin dərgahıva qaldırmışıq, ilk əvvəl duamız İmam Zaman əleyhissalamın zühurun təcil elə. İlahi bizi o şəxsiyyətin zühurunda iştirak eləməyi nəsib elə. İlahi günahlarımızdan əfv qələm çək. Gizlində elədiyimiz günahlarımızı bağışla. Aşkarda elədiyimiz günahlarımızı bağışla. Sənlə bizim aramızda böyük fasilələrə səbəb olan günahlarımızı bağışla. Duaların, ibadətin şirinliyini əlimizdən alan günahlarımızı bağışla. Dualarımızı həbs edən günahlarımızı bağışla. Bəlalara nazil olmasına səbəb olan günahlarımızı bağışla. İlahi, Həqqı Fatimə ömrümüzün son anına qədər vəfalı yaşayıb, vəfalı bu dünyadan köçməyi bizlərə nəsib elə. İlahi, son anlarda kəlmə-i şəhadət deməyi bizlərə nəsib elə. İlahi, son anlarda başımızın üstündə Əhl-i Beyti qərar ver. İlahi, qəlbimizdə olan gizlin duaları bizlərdən qəbul elə. İlahi, xəstələrimizə tezdən şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşküllərin tezliyinə həll elə. Borcu olanların borcların verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi, yaşlılarımızı Həbibini məzahirlə məhşur elə. Cavanlarımızı Əli Əkbərlə məhşur elə. Oğul övladlarımızı Əli Əsxərlə məhşur elə. Qız övladlarımızı Həzrət Rüqəyyə ilə məhşur elə. İlahi, xanımları Xanım Zəhra, Xanım Zeynəblə məhşur elə. İlahi, namaz qılmayan qardaş bacılarıma namaz qılmağı nəsib elə. İlahi, hicaba riayət eləməyən